Neftin bahalaşması, eləcə də dolların məzənnəsinin inkişaf etmiş ölkələrin valyutalarına nisbətdə yüksəlməsi Türkiyədə benzinin qiymətinin qalxmasına səbəb olub. Dialog TV xəbər verir ki, mayın 14-dən 15-inə keçən gecədə qonşu dövlətdə benzinin dəyəri 18 quruş bahalaşıb. Hazırda İstanbulda benzinin litri 6,20, dizeli isə 5,60 Türk lirəsi təşkil edir. Xatırladaq ki, mayın 9-unda Türkiyədə yanacağın dəyəri ucuzlaşmışdı. Gündar Ələmdar qızı, Dialog TV.